toy və yas mərasimləri ilə bağlı yeni qayda 30 qonaq, 1 müğənnisi. Bütün idman yarışlarını bərpa etmək lazımdır. Artıq qaydalara riayət etməyi insanların öz üzərinə buraxmaq lazımdır. Bu sözləri millət vəkili Fazil Mustafa öz Facebook səhifəsində qeyd edib. Əməl edənlər etsinlər, etməyənlər də özləri əziyyətini çəksinlər. Digər tərəfdən yas və toy mərasimlərini də tənzimləmək lazımdır. 30-40 nəfəri keçməməyə şərtilə toylar keçirilsin. Bir nəfərdən də artıq müğənnilə çağırılmasın. Yəni bir şənlik formasını da keçirilsin. Yas mərasimləri də eyni qaydada. 30 nəfərdən artıq insanın yığılmasına imkan verilməsin. Eyni zamanda sosial məsafə gözlənilsin. İnsanları bu formada həssiz məhdudiyyətdə qapamaq olmaz deyə Fazil Mustafa qeyd edib.